hər zaman demişəm, bir fikir varsa mənim ağlımda, onu mən edəcəmsə, onu mənə heç kim yox sözünü məndən işitə bilməyəcək. Çünki bu mənim xarakterimdir. Oxatanlar belə bir oxuduğuma görə belə bir fikirləri var. Hə deyər, səni incitməz, baş üstə deyər, amma öz bildiyini edər. Öz bildiyindən də heç vaxt... İstədiyini də elətdirər, ha, yəni? Bəli, öz bildiyindən də heç vaxt peşman olmaz. Peşman olmaz və bir şeyi sevirsə, sona qədər sevər. Sona qədər sevər. Dəstəkçi deyəndə Fərdanın bir sözü çox xoşuma gəldi, düz dedi. Çünki mənim qəlbimdən keçən bir sözü dedi. Əvvəla mənə bu qisməti, bu yolu açan Allahımdır. Yəni, uca Allahdır. O istəməsə, heç bir qapını bizim üzümüzə açmaz. Və hansı bəndə də istəyirsə o qapını bağlasın, bəndə nə karədir ki, o qapını bağlaya. Allah açdığı qapını heç bir bəndə bağlaya bilməz. Bu yolu Allah bizə açıb, bu istedadı Allah bizə verib. Allahın vergisidir. Allaha qurban olun, mən hər günümə şükr eləyirəm. Allah Teala mənə iki gözəl bala verdiyinə görə və bu gözəl sənəti mənə bəxş etdiyinə görə mən hər günümə şükr eləyirəm. Heç kimə borçlu deyiləm bu sənətdə, heç kimə. Öyrəndiyim bəzi şeylər, sənət baxımında bir çox insanlardan bəhrələnmişəm. Dəfələrlə ad çəkmişəm, artıq çəkmirəm, yeri var. Amma bu istedadıma görə, bu qoçaqlığıma görə, bu ayaqda qalmağıma görə bir tək Allahıma təşəkkür edirəm.